Daxili İşlər Nazirliyinin daxili qoşunlarının həyatında mühüm hadisələrdən biri də daxili qoşunların Ali Hərbi Məktəbinin yaradılmasıdır. Bu Ali Hərbi Məktəbin formalaşmasına dək isə daxili qoşunların tərkibində tədris təyinatlı və fərqli strukturlu hərbi hissələr fəaliyyət göstərib. 1997-ci il oktyabrın 31-də Azərbaycan və Türkiyə hökumətləri arasında imzalanmış protokola əsasən daxili qoşunlarda müasir tələblərə cavab verən tədris prosesinin təşkilinə start verilib. Nazirlər Kabinetinin 17 aprel 2006-cı il tarixli qərarına əsasən daxili qoşunların orta ixtisas hərbi məktəbinin əsası qoyulub. Sonralar bu təhsil ocağının bazasında Prezidentin 25 fevral 2011-ci il tarixli sərəncamı ilə daxili qoşunların Ali Hərbi Məktəbi yaradılıb. Daxili qoşunların Ali Hərbi Məktəbində tədris Avropa kredit transferi sisteminin tələblərinə uyğun təşkil edilir. Təhsil müddəti 4 ildir. Mütəxəssis və elmi-pedagoji kadr hazırlığı bakalavriyat səviyyəsində aparılır. Məzunlar ictimai təhlükəsizlik və idarə etmə, fiziki tərbiyə və çağırışa qədərki hazırlıq müəllimliyi üzrə bakalavr dərəcəsinə yiyələnirlər. Məzunlara diplom, döş nişanı, 3-cü məharət dərəcəsi və Daxili İşlər Nazirinin əmri ilə leytenant hərbi rütbəsi verilir. Ali Hərbi Məktəbin fəaliyyətinin müasir standartlara uyğun təşkili üçün burada bütün lazımı şərait mövcuddur. Daxili qoşunların Ali Hərbi Məktəbində kursantlar hər bir şəraitlə təhsil olunub. Gördüyünüz kimi, bax, burada geniş müasir yataqxana və bir şey nəzərə çatdırım ki, hər bir kursanta səhra geyim forması və gündəlik geyim forması, həmçinin idman üçün ayaqqabılar və gündəlik geyim ayaqqabıları, idman geyim formaları, ümumiyyətlə burada təhsil alan hər bir kursanta, birinci kursdan dördüncü kursa kimi mütəmadi olaraq geyim dəstləri ilə təmin olunur kursantlar burada. Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinin Daxili Qoşunların Ali Hərbi Məktəbi birinci növbədə daxili qoşunlar üçün ixtisaslı mütəxəssislər hazırlayır. İlk növbədə gələcək peşəkar zabitlərə çətin vəziyyətlərdə qərar qəbul etmə qabiliyyətinin öyrədilməsi, şəxsi heyətin mənəvi-psixoloji cəhətdən hazırlanması, liderlik və komandirlik qabiliyyətinin onlara aşılanması qarşıya məqsəd olaraq qoyulur. Ali Hərbi Məktəbdə kursantlar üçün hər cür şərait yaradılmışdır. Onların bilik və bacarığının artırılması üçün müxtəlif fən sinifləri hazırlanmışdır və onlara atəş hazırlığı, fiziki hazırlıq, ümumi qoşun taktikası, daxili qoşunların taktikası, xüsusi taktika hazırlıq məşqələri təşkil olunub keçirilir. Kursantlarımızın sosial məşq şəraitinin təmin edilməsi üçün onlar gündə 3 dəfə dövlət tərəfindən qidalanır, geyim təminatı ilə təchiz olunur, yataq ləvazimatları ilə təmin olmuşdur, mədəni məişət şəraiti onlar üçün yüksək səviyyədə təmin edilmişdir. Peşəkar zabitlərin gələcək fəaliyyətinin çətin şərtlərdə qərar qəbul etmə qabiliyyətini bölmələrin idarə edilməsi üçün, onlarda praktik vərdişlərin artırılması üçün səhra çıxışlarının keçirilməsi təmin olunur, onlara praktiki fəaliyyətlər aşılanır. Ali Hərbi Məktəbdə günün nizam qaydasına uyğun olaraq kursantlara müxtəlif mövzularda təlim və dərslər keçirilməkdədir. Təbii ki, gələcəyin hər bir savadlı zabiti bir çox silahların taktiki, texniki xüsusiyyətlərini bilməlidir. Biz də çəkiliş zamanı bir neçə nəzəri dərsin və təlimin şahidi olduq. Məktəbin sinif otaqlarında çəkiliş zamanı ilk rastlaşdığımız məşğələ döyüş hazırlığından idi. Qəyət kursantlar, bu gün sizinlə yeni məşğələ keçəcəyik. 19 nömrəli məşqlərimizdir. Binatanlar, 60-82 mm binatanlar. Binatanın təyinatı, iş prinsipi, taktiki texniki xüsusiyyətləri, hissələ mexanizmləri. Bugünkü məşqlərdə biz binatanların əsas təyinatlarını öyrənəcəyik, onlardan istifadə qaydalarını, onların quraşdırılması, döyüş tətbiqini və bundan sonra digər fəaliyyətlərdə araşdıracağıq. Daxili qoşunların Ali Hərbi Məktəbində
gələcəyin zabitlərinə bir sıra biliklər öyrədilir. Hal-hazırda bizim olduğumuz dərsdə min atanlardan, yəni ki, hərbi texnikalardan dərs keçirilir. Elə mən özüm kursantlardan soruşmaq istəyirəm, görüm, ümumiyyətlə bu illər ərzində nələr öyrəniblər, nələr bilirlər. Elə birinci kursantımıza yaxınlaşaq, özü təqdim edək birinci. Çavuş Əliyev, Real. Bax, yoldaş Əliyev, bu illər ərzində nələri öyrənmisən, nələrə sahib olmuşsan, ümumiyyətlə, gələcəyin bir zabit kimi özü necə bir zabit kimi görürsən gələcəkdə? Ali Hərbi Məktəbdə artıq 4-cü ildir təhsil alıram. Bu illər ərzində bir peşəkar zabit kimi bizə kifayət qədər hərbi təhsil verilir. Əsasən bizə üçün qoşunlarda istifadə edəcəyim əsas fənlər olaraq atəş hazırlığı, daxil qoşunların taktika hazırlığı, fənləri tədris olunur. Bugünkü dərsimiz də atəş hazırlığı ilə bağlıdır. Mina atanlar, onların taktiki, texniki xüsusiyyətləri, istifadə qaydası, yəni bunlar əsasən öyrədilir. Bir deyim ki, tam olaraq özümüzü ilmin sonuna yaxın olduğu üçün özümüzü artıq bir zabit kimi hiss edirik, bir peşəkar zabit kimi. Bu 4 il ərzində bizə kifayət qədər bilik təhsil edib və digər bizə lazım ola biləcək savadlar artıq verilib, kifayət qədər təlimlərdə dolmuşuq, digər bizə qoşun təcrübələri dolmuşuq, bizə lazım ola biləcək kifayət qədər təhsil verilib hal-hazırda. Özü artıq bir neçə aydan sonra zabit rütbəsi alasan və ya gedib hərbi sizdə xidmət edəsən, özü tam hazır hiss edirsən də? Bəli, artıq özümü belə deyim ki, peşəkar zabit kimi hiss edirəm və artıq buna mən deyirəm ki, hazıram. Xidməti döyüş tapışının yerinə yetirməsi müəyyən olunur. Mənəvi psixoloji hazırlıq xüsusiyyətləri, komandir tərəfindən qəbul olunmuş qərar, tapışının yerinə yetirmə xarakteri, şəxsi tip döyüş təlimi səviyyəsi, onlara mənəvi psixoloji hazırlığın hazır olmasa ibarətdir. Təbii ki, daxili qoşun deyir isə, burada təhsil alan bütün kursantlar daxili qoşunların daxili nizamnaməsini əzbər bilməlidir. Bu baxımdan kursantlara daxili qoşunların funksiyası, mənəvi psixoloji hazırlığın xüsusiyyətləri barədə gündəlik məşğələlər də keçirilməkdədir. Mən də bir kursant kimi 2018-ci ildən etibarən daxili qoşunların Ali Hərbi Məktəbində kursantam və daxili qoşunlarda xidmət edirəm. 4 il aldığım təhsil müddətində ixtisaslı peşəkar zabitlər tərəfindən bizlərə təhsil verilmiş, nəinki elm təhsil, vətənə məhəbbət, vətənə sevgi duyğuları aşılanmış və qeyd almalıyıq ki, daxili qoşunlar yeri gəldikdə vətənin müdafiəsində iştirak edirlər. Buna Qarabağ müharibəsini misal göstərə bilərik. 66 nəfər şəhid vermiş daxili qoşunların 4 nəfər vətən müharibəsi qəhrəmanı var və Ali Hərbi Məktəbimizin məzunlarından da 6 nəfər şəhidimiz var. Onlar öz qəhrəmanlıqlarını nümayiş etdirmişlər. Baxmayaraq ki, daxili qoşunların strukturu istimai şəraitin mühafizə olunmasıdır. Xüsusi təyinatlı dəstələrimiz, bölmələrimiz, xüsusi vasitələrin tətbiqi bölmələri müharibədə fəal iştirak etmiş və daxili qoşunların fəaliyyətində şanlı iz qoymuşdular və bunların hər birini nəzərə alaraq mən daxili qoşunlarında xidmətimdə fəxr edirəm. Ali məktəbdə tədris Avropada tətbiq olunan tələblərə uyğun keçirilir. Mütəxəssis və elmi pedaqoji kadr hazırlığı bakalavriyyat səviyyəsində aparılır. Məktəbdə tədrisin və təlimin təşkili elmi prinsiplərə əsaslanır. Həmçinin burada gərgin zehni məşğələlərdən sonra kursantlar asudə vaxt imkanı qazanırlar. İctimai asayişin qorunması, ictimai təhlükəsinin təmin edilməsi, həmsinin cinayətkarlara qarşı mübarizə, hüquq pozmalarının qarşısının alınması, yol hərəkəti qaydalarının tənzimlənməsini öyrəndiyimiz kimi. Qusan Həsənli Cəmal. Uşaqlıqdan hərbi olan marağım məni Daxili İşlər Nazirliyi Daxili Qoşunların Ali Hərbi Məktəbinə gəlməyə sövq etdi. Bu Ali Hərbi Məktəbə mən 2018-ci il avqust ayının 14-də
qəbul oldum. Bu qəbul olduqdan sonra Daxili İşlər Naziri Daxili Qoşunların Ali Hərbi Məktəbində 2018-2022-ci il tarixində 4 il müddətində aldığım təhsil, müəllimlər tərəfindən verilən həm nəzəri və praktiki dərslər mənim öz və bilik və bacarıqlarımın artırılmasında mühüm rol oynadı. Daxili Qoşunlar 90-93-cü illərki müharibədə, həmçinin 44 günlük vətən müharibəsində öz sözünü demiş və mühüm qəhrəmanlıqlar, şücaət göstərmişdir. Mən də gələcəyin zabiti olaraq Daxili Qoşunlarda xidmətimlə bunu nümunə göstərəcəm və Daxili Qoşunlarda xidmətimlə fəxr edirəm. Valideynim, atam yəni özü də hərbi qulluqçu olub, hal-hazırda ehtiyatda olan zabitdir. Qarabağ, 2-ci Qarabağ müharibəsində də iştirak edib. Kiçik yaşlarımda mən gözümün qarşısında, gözümü açandan bu yana atamı görmüşəm. Onu hərbi formada görmüşəm. Həmişə özümə də arzulamışam ki, bu hərbi formanı geyinim. Və çox sevinirəm ki, burada təhsil alıram və gələcəyin fəxr edirəm ki, hərbi qulluqçularından biri olacağım. Və ümid edirəm ki, bir hərbi qulluqçu kimi ordumuzun daha da güclənməyində iştirak edəcəm. Bir çox fənlərdən təhsil alırıq. Bu fənlər bizə gələcək hərbi qulluğumuzda çox köməyə dəyəcək. Və buna görə həqiqətən çox təşəkkürlərimi bildirirəm. Son olaraq da Azərbaycan Respublikasında və Daxili Qoşunlarda xidmətimlə fəxr edirəm. Təbii ki, Daxili Qoşunların Ali Hərbi Məktəbində dərslər, məşğələlər tək sinif otaqlarında həyata keçirilmir. Belə ki, otaq şəraitində keçirilən nəzəri biliklər məktəbin ərazisində təşkil olunmuş təlim ərazisində praktiki olaraq möhkəmləndirilir. Qeyd edək ki, çöl məşğələlərində keçirilən təlimlər dünyanın ən qabaqcıl təcrübələrinə əsasən aparılır. Birinci dəstə yerində, ikinci dəstə 10 metr ət sıra. Aslan 2, Aslan 1 əm qəbul. Aslan 1, Aslan 2 əm qəbul da. 2 əm qəbul da, vəziyyət əmin edilir. Oldu. Mustafa Zadə, əm səndar. Muhabdə təşrif. Biz bugün Daxili İşlər Naziri Daxili Qoşunların gələcək zabitləri olaraq xüsus taktika hazırlıq fənindən mühasirə altında qalma mühasirədən çıxma və pusqu və salınmış cinayətkar silahlı dəstənin imha edilməsi əməliyyatını göstərdik və biz bu göstərici məşqlərin nəticəsində gələcək həyatımızda daha böyük uğurlara addım atacağımıza inanırıq. Daxili Qoşunların şəxsiyyəti və kursantlar olaraq İctimai asayişin mühafizəsi və doğma vətənimiz Azərbaycan Respublikasının müdafiəsi uğrunda qarşıya qoyulan bütün döyüş tapşırıqlarını yerinə yetirməyə daim hazırıq. Daxili Qoşunlarda xidmətimizlə fəxr edirik. Daxili qoşunların ən başlıca amillərindən biri sağlam həyat tərzidir. Burada gələcəyin zabitlərinin sağlam qidalanması da yüksək səviyyədə nəzarətdə saxlanılır. Belə ki, kursantlar məktəbdə gündə 3 dəfə yeməklə təmin olunur. Məktəbdə olduğumuz müddət ərzində bir sıra kursantlarla tanış olduq. Hal-hazırda da birinci kursun kursantları gəliblər burada, gördüyünüz kimi nahar vaxtıdır, yemək yeyirlər. Cənab kursant, bu müddət ərzində nələr öyrənmisən? Bu müddət ərzində vətənim Azərbaycana necə sadiq olacağımı və xalqıma necə xidmət edəcəyimi öyrənmişəm. Niyə məhz Daxili Qoşunları seçdin? Uşaqlıqdan hərbi həvəsim çox olub və hərə bir cür Azərbaycan Respublikasında xidmət edir. Mən də hərbi yolunu seçərək Azərbaycan Respublikasında bu cür xidmət edilməyi seçmişəm. Bu sənə uğurlar, nuş olsun, buyur. Peşəni özüm seçmişəm, çünki öz vətənimə, xalqıma gələcəkdə peşəkar bir zabit kimi
mən yetişmək istəyirdim. Elə uşaqlıqdan da bu sahəyə çox marağım var. Canıb kursant, bax, niyə məhz daxili qoşunları seçmişsən? Uşaq vaxtdan hərbiyə sevgim olub, ona görə də. Hal-hazırda bu dərslərin necə gedir? Ümumiyyətlə, nələr öyrənirsən? Əla, burada hər şey öyrədilər, hərbi, idman, hər şeyi sevirik. Abituriyentlərin də buranı tərcih etməsini tövsiyə edirəm. Nuş olsun sən onda. Hazırda ölkəmiz üçün hərbi təhsil və onun perspektiv istiqamətləri çox mühüm amillərdən biridir. Vətən torpaqlarının bütövlüyü və bölünməzliyi naminə xidmət aparacaq savadlı zabit kadrlarını yetişdirən daxili qoşunların ali hərbi məktəbi də olduqca vacib vəzifənin öhdəsindən layiqincə gəlir.